31 mart Azərbaycanlıların soyqırımı günə rəfəsində iqtisadi nümayəndələri tərəfindən Quba soyqırımı memorial kompleksi ziyarət edilib. Kompleksi ziyarət edən Vətən müharibəsi əlillərinə kömək ictimai birliyinin üzvləri soyqırım abidəsi önünə gül qoyub, Erməni qəsbkarları tərəfindən qətli edrilən din sakinlərinin xatirəsini anıblar. Quba soyqırımı memorial kompleksi ilə tanışlıq zamanı ziyarətçilərə 31 mart Azərbaycanlıların soyqırımı günü haqqında ətraflı məlumat verilib və onlar Ermənlərin Azərbaycanlılara qarşı törətdikləri vəhşilikləri əyani sübut edən tarixi sənədlər və fotoşəkillərlə tanış olmaq imkanı əldə ediblər. Ziyarət zamanı Vətən mürbəsəli ləllərinə kömək ictimai birliyi tərəfindən erməni vəhşiliyi ilə bağlı 4 dildə bəyanat səsləndirilib. Bəyanatda qeyd edilib ki, 31 mart soyqırımının statistikası bu bəşəri cinayətin dəhşəti haqqında kifayət qədər aydın mənzərə yaradır. Belə ki, hadisələr zamanı Bakı, Şamaxı, Muğan, Quba və Lənkəranda 50 min azərbaycanlı xüsusi amansızlıqla qətli edilib, 10 minlərlə insan öz torpaqlarından qovulub. Nəzərə alınsa ki, bu gün dünyada informasiya müharibəsidir və informasiya müharibəsində Azərbaycan haqqçısının, Azərbaycan haqq haqlı mövqeyinin başımıza gətirilən tarixi fəciaların, soyqırımlarının dünya ictimaiyyətinə çatdırılması işində məhz vətəndaş cəmiyyəti təşkilatları, qeyri-hökumət təşkilatları, ictimai birliklər fəaliyyəyi olduqca zəruri olduğu halda biz bu təşəbbüsü niyə etməyik? Ən əsası vətəndaş kimi bunu etmək bizim vəzifə borcumuzdur və biz düşünürük ki, bundan sonra da cənab prezidentimizin dediyi kimi dəmir yumruğu kimi birləşərək fəaliyyətindən, vəzifəsindən asılı olmayaraq hər bir siyasi partiya, qeyri-hökumət təşkilatları, kütləvin informasiya vasitələri, xaridə yaşayan milli, vətənpərvər ruhlu bizim diaspora fəallarımız da məhz bu məsələdə bizlə dəmir yumruq kimi birləşərək Azərbaycanın haqlı mövqeyini, ədalətli mövqeyini dünya iqtisaiyatına çatdırmaqda öz səylərimizi bundan sonra da davam etdirəcək. Qeyd edək ki, Quba Soyqırımı məzarlığı 1907-ci ilin aprelin 1-də bu ərazilərdə torpaq işləri aparılarkən aşkar olunub. Bundan sonra Azərbaycan Milli Elmlər Akademiyasının Arxeologiya və Etnoqrafiya İnstitutunun əməkdaşları tərəfindən kütləvi məzarlıqda geniş tədqiqat işləri aparılıb. Tədqiqatlar nəticəsində məzarlığın 1918-ci ildə ermənlərin dinc yerli əhaliyə qarşı törətdikləri soyqırımı ilə bağlı olduğu müəyyən edilib. Quba Soyqırımı Memorial Kompleksi Heydər Əliyev fondunun dəstəyi ilə yaradılıb və 2013-cü Sentyabrın 18-də açılış olub.